BMT qətnamələri əsasında Azərbaycanla sülh razılaşması imzalayın. Bu barədə Rusiyalı hərbi eksperti, nüfuzlu Vayennaya Abazrenya jurnalının baş redaktoru Igor Karatchenko onun sosial şəbəkədəki hesablarına hücum edən erməni istifadəçilərə cavabında deyib. Rusiyalı ekspert erməni diaspor rəhbərlərinin övladlarından hansının Qarabağ cəbhəsində vuruşması ilə bağlı informasiya təqdim olunması xahişinə ermənilərin təhqir və söyüşlərlə cavab verdiyini bildirib. Stat. Vəziyyət eynidir. Qarabağda özləri döyüşməyə getmək istəmirlər, ancaq Rusiyanı Qarabağda onlar üçün döyüşməyə çağırırlar. Əgər Ermənistan 90-cı illərdə Azərbaycan ərazisinin 20%-ni işğal etmiş, suveren və müstəqil bir ölkədirsə, o zaman öz gücünüzlə döyüşün və bu əraziləri qoruyun. Əgər bu əraziləri saxlaya bilmirsinizsə, onda BMT Təhlükəsizlik Şurasının Dağlıq Qarabağla bağlı məlum 4 qətnaməsinin şərtləri əsasında Azərbaycanla sülh imzalayın. Uğursuzluqlarınızda Rusiya günahkar deyil, siz özünüz günahkarsınız. Qarabağ cəbhəsindəki səngərlərdə oturmaq əvəzinə Facebookdasınız, seçiminiz budur. Bu seçimi özünüz etdiniz deyə hərbi ekspert cavabında bildirib.